Müxtəlif dövrlərdə deputatlarımız fərqli fikirlərlə xalqa yön verməyə çalışıb. Kimi müəllimlərə işdən sonra soğan əkin deyib, kimi də ayağınızı yorğanınıza görə uzadın deyə ümumi fikir səsləndirib. 6-cı çağırış Milli Məclis deputatı Razin Rullayev isə xalqa dənizə onlayn şəkildə getməyi təklif edib. Təsəvvür edin, yerinizdən qalxırsınız, kompüterda ləpələrin səsi fonunda dəniz görüntüsünü açıb, günəş kremindən istifadə edərək sanki dənizdəymişcəsinə o ambiyansı canlandırırsınız. Əslində, xəyal dünyası geniş olan insanlar bu formada səyahət etməyi çox sevir. Lakin bunu hər kəsə şamil etmək olmaz. Xüsusən, koronavirus pandemiyasının geniş vüsət aldığı bu dövrdə insanların karantin nəticəsində işsizlik və məhdud sərbəstlik səbəbiylə psixologiyalarının alt-üst olduğunu düşünərək bunu demək nə dərəcədə düzgündür. Millət vəkili qısa yazısına onlayn şəkildə qurban kəsirsiz, onlayn dənizə gedə bilmirsiniz deyə əlavə edib. Bu fikrə də münasibət bildirərək qeyd edirik ki, insanların sağlamlığını düşünərək bir çox firma, mağaza və şirkətlər onlayn formada əhaliyə xidmət etməyə çalışır. Bu, xalqımızın bu ağır günləri ən az itki ilə keçirməsi və yoluxmanın qarşısının alınması üçün ən effektiv variantdır. Əlavə olaraqsa bildirmək istəyirik ki, deputatlarımız xalq tərəfindən seçilən və xalqın qeydinə qalan şəxslərdir. Onlar istər səsləndirdikləri fikirlər, istərsə də yazıları ilə xalqı ələ salmamalı, əksinə onları düşünüb bu çətin günlərdə dayaq olmalıdırlar.